Salam, bugün sizinle keçirdiyimiz növbəti sınaq imtahanının suallarının video izahını bölüşəcəm. Birinci sualdan başlayaq. Birinci sualda deyilir ki, saf su üçün hansı ifadələr doğrudur? Saf su bizim bildiyimiz H2O nəzərdə tutulur. Tərkibində metal atomu var, yox. Hidrogen və oksigendən ibarətdir və hər ikisi qeyri-metaldır. Kəskin iyə malikdir, yox. Oksigəndə yanır, yox. Su özü yanma məhsuludur, yanmır. Bəsit maddə deyil, mürəkkəb maddədir. Y variantında isə su rəngsiz mayedir deyilir. Bu doğru cavabdır. İkinci sualda deyilir ki, hansı metal su ilə reaksiyaya daxil olmur? Aktiv metallar su ilə adi şəraitdə, orta aktiv metallar isə qızdırıldığı zaman reaksiyaya daxil olur. Pasiv metallar isə ümumiyyətlə su ilə reaksiyaya daxil olmurlar. Reaksiyaya daxil olmayan istədiyi üçün burada doğru cavab D variantı cavab olmuş olacaq. Oksigen və ozon üçün nə doğru deyil? Oksigen və ozon oksigenin allotropik şəkil dəyişmələridir, doğrudur. Ozon yer səthindən 25-30 km yüksəklikdə yerləşərək canlıları ultrabənfşəyi şüalardan qoruyur. Bu da doğrudur. Oksigen və ozon eyni kimyəvi aktivliyə malikdirmi? Xeyr. Ozon oksigenden daha çox kimyəvi aktivliyə malikdir. Bunu hansı reaksiya ilə biz bilirik? Gümüşlə ozonun reaksiyasından. Doğru deyil deyirsə, burada yalnız 3 olmuş olacaq. Hidrogenin neçə izotopu var? 3. Protium, deuterium və tritium. Hansı maddənin 1 molun su ilə qarşılıqlı təsirindən daha çox hidrogen alınır? Reaksiyaların hər birini ayrı-ayrılıqda yazmaq olar. Natriumun yazacağım, amma vaxt gedəcək ona görə, amma yenə də yazacağım. Natriumun su ilə reaksiyasından natriumun su ilə reaksiyasından alınır. Natrium OH plus hidrogen qazı. Natrium hidridin su ilə reaksiyasından alınacaq natrium OH, yenə hidrogen, kalsiyumun su ilə reaksiyasından alınacaq kalsiyum hidroksid, kalsiyum 2 valentli olduğu üçün formulunu yazanda OH 2 yazmalıyıq. Plus metalın su ilə reaksiyasından ümumiyyətlə bizdə hidrogen alınır. D variantında kalsiyum hidridin su ilə reaksiyasından alınacaq yenə də kalsiyum OH 2 plus hidrogen, baryumun suyla reaksiyasından alınır. Baryum hidroksid, baryum özü də kalsiyum kimi 2 valentli olduğu üçün OH 2 olmuş olacaq. Çünki hidroksid qrupu 1 valentlidir. Bunları əmsallaşdırdığımız zaman deməli burada 2, burada 2, burada 2 yazırıq. Natrium hidriddə ehtiyac yoxdur, çünki əmsalları düzdür. Kalsiyum hidriddə bura 1, 2 yazacağıq. Kalsiyumda 2 yazacağıq suyun qabağına. Kalsiyum hidridin su ilə reaksiyasında deməli, baxaq. Çox güman ki, burada əmsal gedəcək. Bura 2 yazacağıq. Burada 2 yazırıq. Burada 2 yazsaq düz gəlirmi? 4 oksigen oldu. Onda düz gəlməyəcək. Deməli, təkcə buraya 2 yazmaq lazımdır. Kalsiyum hidridin qabağına heç nə yazmaq lazım deyil. Suyun qabağına 2 yazdığımız zaman 4 hidrogen düzdür. İkinci reaksiyada buraya 2 yazırıq. 2, 2, 4. Okay, bu da düzdür. Sualda deyilir ki, bunu da uzaqlaşdırım. Hansı maddənin 1 molunun su ilə qarşılıqlı təsirindən daha çox hidrogen alınır? Natriumun 1 molunun su ilə qarşılıqlı təsirindən
0,5 mol alınmış olacaq. Niyə 0,5? Çünki natriumun 2 molunun su ilə qarşılıqlı təsirindən 1 mol alınırsa, 1 molunun qarşılıqlı təsirindən də 0,5 mol su alınmış olacaq. Su yox, daha doğrusu hidrogen alınmış olacaq. Natrium hidridin 1 molunun su ilə qarşılıqlı təsirindən 1 mol hidrogen alınır. Kalsiyumun 1 molunun su ilə reaksiyasından yenə 1 mol hidrogen alınır. Kalsiyum hidridin 1 molunun su ilə reaksiyasından 1 mol alınır. Baryumun da 1 molunun su ilə reaksiyasından deməli 1 mol hidrogen alınmış olacaq. Daha çox hidrogen alınır soruşur. Burada hamısı bir çıxdı. Bir dəqiqə. Sualı yenidən yoxlayaq. Burada çox güman ki, az olanı istəyir. Daha az hidrogen hansında alınır, onu soruşur. Ona görə doğru cavab A variantı olmuş olacaq. Ümid edirəm ki, əmsallaşdırmalarda problem yoxdur. Mən görmürəm çünki. Burada problem görmürəm. Daha az deyildiyi zaman doğru cavab A variantıdır. Daha sonra 6-cı sual. Bunları da silək. 2 mol hidrogen və 1 mol oksigəndən maksimum neçə deməli mol su almaq olar? Hidrogen və oksigəndən. Hidrogen və oksigen arasındakı reaksiyanı yazdığımız zaman bizdə alınacaq su, mən düzdür, indi bu işarəni adi şəraitdə qoyuram, amma burada temperatur var. Hidrogen və oksigen reaksiyaya daxil olduğu zaman 2 mol deməli su alınacaq. Təbii ki, 2 mol hidrogen 1 mol oksigenlə reaksiyaya daxil olduğu zaman neçə mol su alınır deyilirsə, doğru cavab 2-dir. 6-cı sualda doğru cavab B variantı. 7-ci sualda deyilir ki, hansı maddə parçalandıqda 2 bəsit maddə əmələ gəlir? Kalium xlorat parçalandığı zaman kalium xlorid və oksigen əmələ gəlir. Kalium permanganat parçalandığı zaman deməli oksigen, kalium manganat, bir də mangan 4 oksid əmələ gəlir. Burada 2 bəsit maddə yoxdur. Mis hidroksid parçalandığı zaman mis oksid və su əmələ gəlir. Civə oksid parçalandığı zaman civə və oksigen əmələ gəlir. Maqnezium hidroksid parçalandığı zaman maqnezium bir də su əmələ gələcək. 2 bəsit maddə yalnız D variantındakı civə oksidlə əmələ gəlir. Civə 2 oksiddən daha doğrusu. Natrium hidroksidin xlorla temperatur iştirakında reaksiyasından əmələ gəlir X, natrium xlorid və su. Halogenlər mövzusunu keçəndə biz demişdik ki, halogenlərin qələvlərlə reaksiyası iki şəraitdə baş verir. Həm temperaturla, həm də temperatur olmadan adi şəraitdə reaksiya baş verir. Bizə verilən bu reaksiyada xlorun natrium OH-la reaksiyasından bizdə alınacaq natrium xlor O3, yəni natrium xlorat alınmış olacaq. Doğru cavab burada A variantıdır. Bəs temperatur olmasa nə alınır? Onun cavabını da deyim ki, natrium hipoxlorid alınmış olur burada. Daha sonra hansı reaksiya üzrə laboratoriyada xlor qazı almırlar? Laboratoriyada xlorun alınmasının reaksiyalarının mahiyyəti bundan ibarətdir ki, biz qüvvətli oksidləşdiricilərin üzərinə hansı ki, manqan 4 oksid, kalium xlorat, kalium permanganat, kalium dixromatın üzərinə hidrogen xlorid, yəni xlorid turşusunu gəlirik və xlor qazını ala bilirik. Amma A variantındakı reaksiya üzrə biz laboratoriyada xloru almırıq. Hansı reaksiya getmir? Halogenlərin heç biri oksigenlə reaksiyaya daxil olmur. Doğru cavab A variantı. Xlor yoddan daha qüvvətli daha oksidləşdiriciliyi qabiliyyəti daha çox olduğu üçün onu buradan çıxaracaq. Daha sonra xlor qələvlərlə reaksiyaya daxil olur, həm temperatur, həm də adi şəraitdə. Xlor stibiumla reaksiyaya daxil olur. Xlor dəmirlə reaksiyaya daxil olub, dəmirin 3 valentli duzunu əmələ gətirəcək. 10-cu sualda getmir deyirsə, doğru cavab A variantıdır. Hansı qaz adi şəraitdə suda yaxşı həll olur? Suda yaxşı həll olur deyilirsə,
N2O və CO-nu çıxırıq, çünki bunlar düz əmələ gətirməyən oksidlərdir. Düz əmələ gətirməyən oksidlər nə əsaslar, nə turşularla reaksiyaya daxil olmur, su ilə də reaksiyaya daxil olmayacaq. Hidrogen və azot adi şəraitdə inertdir, yəni passivdirlər. Ona görə bunlar da adi şəraitdə suda yaxşı həll olmazlar. Yəni ümumiyyətlə reaksiya qabiliyyətləri yoxdur. Burada doğru cavab A variantı olacaq. Hidrogen xlorid. Hidrogen xloridi biz suda həll etdiyimiz zaman xlorid turşusunu almış olacağıq. Hansı maddələr kükürt trioksid ilə reaksiyaya daxil olur? Kükürt trioksid turşu oksididir və turşu oksidi əsaslarla, əsası oksidlərlə və su ilə reaksiyaya daxil olacaq. Doğru cavab burada A variantıdır. Çünki kalsium oksid əsası oksiddir. Su ilə reaksiyaya dedim daxil olur, turşu əmələ gətirir. Əsaslarla reaksiyaya daxil olduğu zaman da duz əmələ gətirəcək. B variantında natrium xlorla reaksiyaya daxil olmaz. D variantında barium sulfatla reaksiyaya daxil olmaz. C variantında xlorid turşusu ilə reaksiyaya daxil olmaz. E variantında da kalium xloridlə reaksiyaya daxil olmaz. 13-cü sualda deyilir ki, xlorid turşusu ilə maksimum neçə qram alüminium reaksiyaya daxil olur? Alüminiumun xlorid turşusu ilə reaksiyası yenə yazıraq. Alüminium xlor 3 plus H2. Əmsallaşdırdığımız zaman bura 6, bura 2, bura 3 və alüminium qabağında 2 qoyuruq ki, hər iki tərəfdən, yəni reaksiyanın sağında da, solunda da atomların sayı bərabər olsun. 0,3 mol xlorid turşusu maksimum neçə qram alüminiumla reaksiyaya daxil olar deyilir. Alüminiumun reaksiyadan görürük ki, alüminiumun 54 qramı 54 qramı xlorid turşusunun 6 molu ilə reaksiyaya daxil olur. Bəs 0,3 mol xlorla neçə qram alüminium reaksiyaya daxil olacaq? Tənasübü burada qururuq. 0,3-ü 54-ə vurub 6-ya böldüyümüz zaman doğru cavabı 2,7 almış olacaq. Hansı duz mövcud deyil deyir? Halogenlərdən yalnız florun oksigenli duzu yoxdur. Bütün halogenlər üçün hansı mülahizə doğrudur? Molekulları 2 atomludur. Nüvələrini yükü artdıqca hidrogenli birləşmələrinin turşuluğu artır, düzdür. Qələyi metallarla duz əmələ gətirirlər. Qələyi metallar duz əmələ gətirir, bu da doğrudur. Molekulları 2 atomludurmu? Yox. Bizdə yod 2 atomlu götürülmür. Doğru cavab burada 2, 3 olmuş olacaq. Bu formula malik bəsit maddə. Bu formula malik olan kükürdün allotropik şəkil dəyişməsi olan kristallik kükürdür və 8 kükürd atomundan təşkil olunub. Burada tacvari quruluşu göstərilib. Kristallik kükürdü doğrudur, plastik kükürdü yox. Suda həll olurmu? Xeyr. Natrium və kalium ilə qızdırılmadan reaksiyaya girir. Bu da yanlışdır, çünki qızdırıldıqda reaksiyaya daxil olur. Doğru cavab təkcə 1 olmuş olacaq. Venn diaqramı verilib və kükürt dioksid və kükürt trioksidin deməli fərqli və oxşar cəhətlərini müəyyən etmək tələb olunur. Kükürt dioksid və kükürt trioksidin hər ikisi turşu oksididir. Deməli, burada gəlin belə işarələyəydi bunu. Çünki işarələnmə yaddan çıxıb. Bu hissəni bir dəqiqə pauza verək, burada vaxt getməsin. Okey, deməli davam edək. Burada kükürt dioksidin və kükürt trioksidin oxşar fərqli cəhətlərini müəyyən etmək tələb olunur. Turşu oksidi dediyi zaman dedik ki, hər ikisinə aid olacaq, yəni ortaya 2-yə gedəcək. Burada B və D variantlarında yalnız bir ortaya gedir, yəni 2-yə gedir. Kükürt atomu 6 valentlidir. Kükürt trioksiddə molekulu qeyri-polyardır kükürt trioksiddə, çünki valent bucaqlar hamısı 120 dərəcədir. Kükürt atomu 4 valentlidir. Kükürt dioksiddə molekulu polyardır. Kükürt dioksid rabitələr polyardır hər ikisində. Burada doğru cavab olacaq D variantı.
Deməli, bunu bir dənə silək. 18-ci sualda deyilir ki, kalium xloratın tam termiki parçalanmasından, 2 mol kalium xloratdan söhbət gedir. Tam termiki parçalanmasından nə qədər oksigen ayrılar? Mən reaksiyanı burada yazıram, çünki yuxarıda yazmaq olmayacaq. Bu hissədə yazacağım. Kalium xloratı parçaladığımız zaman təbii ki, burada oxun üzərində temperatur işarəsi olmalı idi. Sadəcə onu qoymağa vaxt yoxdur. Kalium xloratı parçaladığımız zaman alınacaq kalium xlorid plus oksigen. Əmsallaşdırma aparsaq, kalium xloratın qabağına 2 yazacağıq. Kalium xloridin qabağına 2 yazacağıq və oksigen qabağına 3 yazacağıq. 2 mol kalium xloratın termiki parçalanmasından neçə litr oksigen ayrılır? Reaksiyanın özündən də görünür ki, 2 molundan 3 mol oksigen alınmış olur. 3 mol, yəni 67,2 litr. 18-də də doğru cavab olacaq B variantı. Sülfit, sulfat və sülfit turşularının 1 molunda olan atomların sayını artma sırasıyla düzün. Sülfit turşusunun formulu H2S şəklində yazılır. Deməli, sulfat turşusunun formulu H2SO4 şəklində yazılır. Sülfit turşusunun formulu H2SO3 şəklində yazılır. H2S-də olan atomların sayı 3, H2SO4-də olan atomların sayı 7, H2SO3-də olan atomların sayı 6. Artma sırası ilə deyirsə, birinci hidrogen sülfit, yəni sülfit turşusu, daha sonra sülfit turşusu, daha sonra isə sulfat turşusu gələcək. Doğru cavab A variantı. Hansı reaksiya doğru deyil deyilir? Mis qatı sulfatla reaksiyaya daxil olduğu zaman mis sulfat SO2 və su əmələ gətirir. Platin qatı sulfatla reaksiyaya daxil olunur. Ümumiyyətlə, qızıl və platin çox passivdirlər və yalnız çar arağında həll olurlar. Yəni 1 mol nitrat və 3 mol xlorid turşularının qarışığında. Gümüş qatı sulfatla reaksiyaya daxil olduğu zaman gümüş 1 sulfat SO2 və su əmələ gətirir. Natrium qatı sulfatla reaksiyada natrium sulfat, hidrogen sülfit reduksiya məhsulu və su əmələ gətirir. Dəmir qatı sulfatla reaksiyaya daxil olduğu zaman dəmirin 3 valentli tuzu SO2 və su əmələ gəlir. 21-də hansı reaksiya üzrə kükürt dioksidi alınmır deyilir. A variantdakı reaksiyadan perium 2O3, perium 2O3 və SO2 alınır. Deməli, C variantındakı reaksiyadan misin qatı sulfatla reaksiyasından SO2 alınır reduksiya məhsulu kimi. Hidrogen sülfit tam yandığı zaman SO2 alınır. Natrium sülfidin üzərinə sulfat turşusunu gəldiyimiz zaman burada tiosulfat səhv alınmalıdır. Daha sonra bu D variantındakı reaksiyanı dəqiqləşdirək, cavab doğru olsun. Deməli, dostlar, D variantındakı reaksiyadan bizdə SO2 alınacaq, natrium sulfat SO2 və su alınacaq. B variantındakı reaksiyadan isə ümumiyyətlə kükürt dioksid SO2 alınmayacaq. Deməli, doğru cavab B variantı burada götürəcəyik. Bir mol sulfat turşusunu tam neytrallaşdırmaq üçün neçə mol kalium hidroksid lazımdır? Sulfat turşusunun kalium hidroksidlə reaksiyası yazaq. Sulfat turşusu 2 əsaslı turşudur. Kalium hidroksid isə bir turşulu əsasdır. Və tam neytrallaşma reaksiyası dediyi zaman bizdə normal duz əmələ gəlməlidir. Kalium 1 valentlidir. Sulfat turşusunun qalığı isə 2 valentli götürülür. Deməli, buradan bir dənə də ayrılacaq su. Əmsallaşdıraq buraya 2,
Burada 2 olacaq. Okay. Sulfat turşusu iki əsaslı turşudur. Kalium hidroksid isə bir turşulu əsaslı və neytrallaşmaq üçün dediyimiz kimi normal duz alınmalıdır. Kalium OH-ın tərkibində bir hidroksil qrupu var. Sulfat turşusunun tərkibində isə 2 hidrogen var. Yəni hidrogen və hidroksil qrupları birləşib su əmələ gətirməlidir. Buna görə də kalium hidroksidi 2 mol götürürük ki, buradakı 2 OH, yəni 2 artıq əmsal olduğuna görə 2 OH olacaq bunun tərkibində. 2 OH buradakı 2 hidrogeni birləşdirib su əmələ gətirsin. Yerdə qalan metalla turşu qalığı birləşdiyi zaman isə normal duz əmələ gələcək. 1 mol sulfat turşusunu tam neytrallaşdırmaq üçün isə bizə 2 mol kalium hidroksid lazımdır. 23-də hansı reaksiyalardan hidrogen alınır deyilir. Baryumun su ilə reaksiyasından hidrogen alınacaq. Yəni doğru cavabdır. Misin su ilə reaksiyasından hidrogen alınmayacaq. Ümumiyyətlə mis su ilə reaksiyaya daxil olmayacaq pasiv metaldır. Kalium su ilə reaksiyasından hidrogen alınır. H-xlorun hidrogen xloridi natriumla reaksiyasından hidrogen alınır və natrium xloridi alınır. Qatı sulfat turşusunun sinklə reaksiyasından isə hidrogen alınmır. Əgər duru olsaydı, duru olduğu zaman hidrogen alınacaq. Burada doğru cavab 1, 3, 4-dür. X və Y duzlarında olan atomların cəmini tapın. Biz birinci X duzunun formulunu yazarıq. Daha sonra isə Y duzunun formulunu yazmalıyıq. Dəmir və xrom duru sulfat turşusu ilə reaksiyaya daxil olduğu zaman X duzunu əmələ gətirir. Biz də bilirik ki, dəmir və xromun burada deməli 2 valentli duzları əmələ gələcək. Yəni perium SO4 və xrom SO4 əmələ gəlir. Bunlardan birini götürmək şərtdir. Yəni bir metalı götürməlisiniz burada. Qatı ilə reaksiyasından isə dəmirin deməli 3 valentli duz əmələ gələcək. Yəni perium 2 SO4 3 əmələ gəlmiş olacaq. X-də olan atomların sayı 6, Y-də olan atomların sayı isə 5, 3, 15, o da 2, 17. Atomların cəmini toplamaq tələb olunur. Burada 6 və 17-ni topladığımız zaman da doğru cavab 23 alınmış olacaq. Yəni doğru cavab burada 23-dür. Burada metallardan birini götürmək tələb olunur. Yəni şərti ona görə dəyişəcəm. Doğru cavab 23-dür. Doğru reaksiyaları müəyyən edin deyilir. Sinkin natrium OH ilə reaksiyasından natrium sinkat, yəni natrium 2 sinko2 və hidrogen alınır. Sinkin perium sulfatla reaksiyasından, dəmir 2 sulfatla reaksiyasından, yəni bu cür bir reaksiya getmir. Doğru deyil, bir doğruydu. Natriumun qatı sulfatla reaksiyasından natrium sulfat, hidrogen sulfit və su alınır. Doğrudur. Alüminium adi şəraitdə qatı sulfatla reaksiyaya daxil olmur. Çünki 4 metal vardır bizdə. Alüminium, dəmir, xrom, nikel. Bunlar adi şəraitdə sulfat turşusu ilə reaksiyaya daxil olmur. Çünki metallar pozitivləşirlər. Mis duru sulfatla hidrogen deməli ayırmayacaq. Çünki pozitiv metallar ayırmırlar. Doğru cavab burada 1, 3. Artıq miqdarda götürülmüş mislə 4 mol qatı sulfat turşusundan neçə mol kükürt dioksid alınacaq? Misin qatı sulfatla reaksiyasını yazırıq. Buradan alınacaq mis SO4 plus SO2 plus H2O. Reaksiyanı əmsallaşdırsaq, bura 2, burada 2 yazacaq. Deməli, 8 oksigen düzdür. Burada doğrudur. Okey, əmsallar düzdür mən bildiyim qədər. Artıq miqdarda götürülmüş mislə 4 mol qatı sulfat turşusu deyilir bizdə. Misin kütləsi artıq miqdarda verilib.
Sulfat turşusu 4 mol verilib. Nə qədər kükürt dioksid alınır deyilir. X bilmirik. Amma bunu bilirik ki, 2 mol sulfat turşusundan 1 mol SO2 alınacaq. Tənasübü həll etdiyimiz zaman da burada doğru cavab kimi 2 almış olacaq. Molla dediyinə görə doğru cavab burada 2-dir. Uyğunluğu müəyyən edin. Reaksiyalar verilib və reaksiyalardan alınan qazlar. Qazları tapmalıyıq. 1, buraya gəlməsin. 2 və 3. Birinci reaksiya kalyumun qatı sulfatla reaksiyasıdır ki, burada hidrogen sülfit qazı alınır. Misin qatı sulfatla reaksiyasından SO2 alınır. Sinkin duru sulfatla reaksiyasından isə hidrogen qazı alınacaq. Doğru cavab 1A, 2B, 3D. 96 qram kükürdün tam yanmasına sərf olunan oksigenin kütləsini müəyyən edin. Kükürt oksigende tam yandığı zaman, təbii ki, burada yenə katalizator işarəsi olmalıydı sadəcə qoymağa. Çox uzun prosesdir. Əmələ gələcək SO2. Kükürdün 32 qramı kükürdün 32 qramı 32 qram oksigenlə reaksiyaya daxil olursa, 96 qramı da X qram oksigenlə reaksiyaya daxil olacaq. Burada da doğru cavab tənasübü hesabladığımız zaman 96 alınmış olacaq. 1 mol sinkesdən maksimum neçə qram sulfat turşusu almaq olar? Sinkes yandırdığımız zaman birinci sinkesi yandırıb deməli əmələ gələcək sink oksid plus SO2. Daha sonra SO2'ni yandırırıq və əmələ gəlir bu reaksiyadan da SO3. Ən sonda isə SO3-ün su ilə reaksiyasını yazırıq. Buradan da alınacaq H2SO4. H2SO4. 1 mol sinkesindən maksimum neçə qram sulfat turşusu almaq olar? Burada əmsalları yerinə qoysaq, deməli SO2 sinkesin qabağına 2 yazaq. Onda burada 2 yazılmalıdır. Burada 2 yazılmalıdır. Oksigenin qabağına da 3 yazılacaq. Ən aşağıda SO3 2-dir. Oksigen yox. SO2 2-dir. Ən sonuncu reaksiya da düzdür. Baxın, mərhələləri bir-bir gedəcəyik. 1 mol sinkesindən birinci tapmalıyıq ki, nə qədər SO2 alınır və aldığımız SO2-ni yenidən reaksiyaya salıb SO3 almalıyıq. SO3 də su ilə reaksiyaya daxil olub sulfat turşusunu əmələ gətirəcək. Bizdən molla maddə verib, amma alınan maddəni qramla tələb edir. Sink S-in 2 molundan görürük ki, 2 mol SO2 əmələ gəlir. Amma bizə məsələnin şərtində 1 mol verilib. Biz tapmalıyıq ki, 1 mol sinkesindən nə qədər alınacaq SO2. Burada da doğru cavab olacaq 1 mol. 1 mol SO2 tapdıqdan sonra biz gəlirik ikinci reaksiyaya. İkinci reaksiyadan görürük ki, 2 mol SO2-dən 2 mol SO3 alınır. Bəs yuxarıda aldığımız 1 mol, hansı ki, yuxarıdakı reaksiyadan SO2-ni aldıq 1 molunu, onu gətirib aşağıdakı reaksiyada istifadə edirik. Nə qədər SO3 alınır? Yenə 1 mol. Və ən sonuncu aldığımız 1 molu
Axırıncı reaksiya tətbiq etsə elə olduğu kimi olacaq. 1 mol SO3-dən 98 qram sulfat turşusu alınmış olacaq. Deməli, burada doğru cavab 98-dir. Hər bir reaksiyadan, öncəki reaksiyadan əldə olunan maddəni bir növbəti reaksiyada istifadə edirik, tənasübünü qururuq və hesablayırıq. Burada maksimum bal almaq üçün ardıcıl olaraq reaksiyaları yazıb əmsallaşdırıb sonra hesablamaq lazımdır. Reaksiya tənliyini yazın, əmsallaşdırın və 4 mol xlorun əmələ gəlməsi üçün sərf olunan hidrogen xlorun, yəni xlor turşusunun mol sayını tapın. Burada qabda müəyyən qədər manqan 4 oksid var və onun üzərinə hidrogen xlorid turşusu əlavə olunur və buradan xlor qazı alınır. Birinci olaraq, burada birinci xətt qoyduğum hissədə manqan manqan 4 oksidin H-xlorla reaksiyasını yazırıq. Buradan əmələ gələcək manqan xlorid, xlorun laboratoriyada alınma reaksiyasıdır. Manqan xlorid plus xlor qazı plus xlor qazı. Deməli, bu reaksiyanı tamamlayaq. Manqan xlorid, xlor və su əmələ gələcək burada. Burada əmsallaşdırma. İkinci reaksiyada artıq bunu əmsallaşdırırıq. İkinci reaksiya dedim, yəni ikinci hissədə. Birinci hissədə reaksiyanı yazırıq. İkincisində isə əmsallaşdırırıq. Əmsallaşdırsaq bura manqan 2, xlor 2-dən xlor 2-dən gəlib 0-dan. Deməli, bunun əmsallarını tez yazaq. Sıkıntı oldu biraz. Deməli, burada reaksiyanı yazdıqdan sonra birinci şərtdə deyir ki, reaksiya tənliyini yazırıq. İkincidə əmsallaşdırın deyilir, əmsallaşdırılmış formada yazırıq. Üçüncüdə isə məsələ tipidir. Yəni 4 mol xlorun alınması üçün nə qədər hidrogen xlorid lazımdır? Reaksiyadan görürük ki, 4 mol H-xlor reaksiyaya daxil olduğu zaman 1 mol xlor qazı əmələ gəlir. Bəs məsələnin şərtində verilən 4 mol xlor əmələ gəldiyi zaman nə qədər H-xlor sərf olunur? Tənasübü hesabladığımız zaman burada doğru cavabı 16 almış olacaq. Sualların izahı bu qədər. Ümid edirəm hər biriniz üçün faydalı oldu. Hər birinizə uğurlar.